Ya Rəbbim, rəhmətini əski etmə biz qullardan. Dünyada azan çoxdur doğru yoldan. Nə qədər zülm görəcək haqq naxaqdan, çoxalır günü günlə, nadan, saxta. Başalıb gedir yenə öz yolunu. Müqəssir demir mənəm edən bunu. Müttəhəm kürsüsündə duran oğru, etdiyi əməlindən peşman olmur. Məhkəmə davam edir hələ yenə. Hakim də qərarını verir yenə. İtham edilənlər susmur yenə. Canilər etdiyini danır yenə. Kim edir? Bəs kimlərdir edən bunu? Doğrunu bilən varsa desin bunu. Boynuna almır yenə oğru bunu. Hakimin masasında hökm durur. Bilmir axı gizli olan çox sirləri. Çox insan tanımır axı pis adamı. Kim gəlir kimə kələ, kim tanıyır? Dindirir hakim bəlkə səhv adamı. Məhkəmə divarları şahid durur. Danışmır divar kimi insan susur. Dindirir müttəhimi ittihamçı. Hakimlər cəza kəsir, suçlu bulur. Tapılır çox sualın cavabları. Ağrıyan başlar yenə hey çoxalır. Cavablar sualları tamamlayır. Cinayət edənlər də cəza alır. Az mı bəs? Az mı deyək yolu azam? Yaşayır aramızda pis adamlar. Böhtana atan az mı yaxşılara? Bilərək pislik edən az mı adam? Girəcək cibə cibgir, oğru odur. Tutulsa heç boynuna almır bunu. Ac yatan çox insanın qarnı doymur. Yenə də vicdanlı kəs olmur oğru. Yenə də davam edir məhkəmələr. Olacaq hədər yerə çox ömürlər. Dörd divar qaranlıqdır bilən kəslər. Məhbusluq necə histir, çəkən bilər. Haqq naxaq yerə danışan çox. Dünyada vardır əlbət çox doğru yol. Allahın hikmətindən qaçmaq olmur. Qədəri yazan Allah, tək haqq odur. Mühakimə etmək asan bəzisinə. Özünü qoyurmu gör başqasının heç yerinə? Başına gəlməyincə eyni şeylər. Yenə də ağıllanmır, çoxu belə. Cinayət hadisəsi baş verəndə, yəqin ki azmış olur ruh bədəndə. Bədəni nəfsinə qul olan kəsdə, ağıl da yox olurmuş an içində. Bu dünya dönəcəkdir, hələ yenə də azacaqdır nadan kəslər. Allahı yalnız sevən salih bəndə, göstərər yaxşı işlər əməlində. Əfv edən günahları Allahdır o. Yaradan öz quluna göstərər yol. Hakimlər bu dünyada versə də hökm. Allahdır bilən doğruları, ən böyük hakim odur.